Novruzova Xatirə Tofiq qızı. Mən 1987-ci ildə evlənmişəm Novruzov Fərman Bəhmanoğlu ilə. 1987-ci ildən 2003-cü ilə qədər yaşamışıq Naxçıvanda. Naxçıvanda yaşayanda bu bizə yaxşı baxırdı. Sonra 2003-cü ildə qızlarım böyümüşdü, biz gəldik Bakıya atamızın yanına. Ancaq Bakıya köçəndən sonra Xatirə xanımın ailəsində özünün də ağlına gəlməyən hadisələr baş verdi. Sən demə, həyat yoldaşı başqa bir qadınla da ailə həyatı qurub və o qadından uşaqları da var. Xatirə xanıma isə bu xəbəri elə həmin qadının özü zəng edib deyir. Hər şey də elə bundan sonra başlayır. Həyat yoldaşı Xatirə xanımı özünün də xəbəri olmadan boşuyur və əmlakdan pay vermir. 2008-ci ildə mənə bir zəng gəldi ki, sənin burada ərvin arvad da var, uşaq da var. Mən də götürdüm, zəng elədim ki, kimin evdə bura, uşaqlar götürdü ki, bəs atamız hə filan kəsdi. Deməli, bu adam 91-ci ildə reysə çıxıb, Bakı Naxçıvan. İşləyib salyarka maşınında, onda da elə Bakıda gəlib evlənibdir. Deyəsən, xaxluşqadır nədir xanında. Onunla da rəsmi nikahda olubdur məndən də. Çünki mən bir dəfə bundan soruşdum ki, o vaxtı sovet pasportu idi, burada evlilik yeri niyə boşdu, vəraq yoxdur vabşi. Dedi ki, şeydir, İranlı bilməyib cırılıbdı. Güya reisi gedəndə İranlı bilməyib cırılıbdı. Ondan sonra bizim var idi, nə qədər kamazlarımız var idi, altında neçə dənə xarici maşınları vardı. Elə biz evi satandan sonra hələ həmin puldan getdi, bir dənə də şey almışdı, aidə almışdı, maşını aldı. Bir də gelinə boluna yaşayırdıq. Elə ki, mənə o zəng gəldi, mənə o zəng gəlindən sonra bizim bundan davamız düşdü. Bu mənə dedi ki, ondan qabaq ki, mənə davəniz ver, getdi Naxçıvandan evi almağa, satmağa, Naxçıvandakı evi mənim adıma idi. Sonra da dedi ki, bəs mənə davəniz lazımdır, mənə birdən davəniz verərsən. Mən deyisə ağlıma gəlməz ki, bu mənə nə düşmənçilik eləyər. Getdim notariusa, evimizin bu yaxınlıqdakı notariusa. Getdi ora. Getdi orada, mən maşından düşmədim, bu maşından düşdü. Dedi ki, gözlə baxım görüm, müdür buradadır. Nəsə yazıldı, mən girdim qol çəkməyə, bir dənə kağız deyildi davəniz, bir dəstə kağız idi. Qol çəkəndə qoymadı qız oxuyam. Qoymadı deyəndə ki, buna belə qəribə baxdı ki, yəni harodur. Bu da imkan vermək ki, tez ol, tez ol, tez ol. Məsələn, mən də qol çəkdim, çıxdıq, gəldik. Gəldim, ondan sonra bu başladı uje evə baxmamağa, qızım da nişanlı idi. Mən deyəndə ki, evə pul verməyinə başladı uje pulu azaltmağa, evə verməməyə. Mən də yaxşı bilirəm ki, mənim yoldaşımın imkanı nədir. Sonra qonşuma dedim, qonşum dedi ki, bu mənə dedi ki, mən boşanmışam səndən. Getdim qonşuma dedim, uje 2010-cu ildir. Dedi ki, əgər qızımın da toyu olacaq ərəfələri idi. Dedi ki, əgər boşanıbsızsa, get yoxlat. Mən getdim qonşuma dedim, qonşum dedi ki, gedək maraqlanaq. Durduq pasporta götürdük, mən deyiz Nərimanova məhkəməsini tanımıram. Getdik orada baxdılar, dedilər, xanım, boşanmışsınız, rüsumcudə götür, qətnaməni də almışsınız. Dedim, xeyr, mən qətnaməzə də almamışam. Nəsə orada biraz atışdıq, mənə dedilər, qətnaməni verdilər. Ki, sən götürmüsən qətnaməni, nəsə ikincini verdilər, rüsum istədilər, neynədilər. Gəldim evə qətnaməni oxudum ki, deməli bu qətnamədə yazılıb ki, mən heç nə istəməmişəm. Qızlarımın da üçünü yox, ikisinin adı. Birinin heç adı yoxdur qətnamədə. Elə bir 16 yaşı var, ona da aliment düşür. O, onu yazmayıblar ora ki, yəqin ki, alimentə görə iki uşaqdır. Yazılıbdır ki, belə bir nağıl da uydurulubdur ki, mən heç nə istəmirəm, heç bir tələbim yoxdur. Bir tələbim odur ki, bizi boşuyun, biz heç cürə yola getmirik. Mən heç nə istəmirəm. Dübarədə mənim istəyirəm ki, bir dənə Bakılı çotda olum. Cəddid oxuduq qətnaməni Alıyeva Sevinç Telman qızı. Bu hakimlik eləyibdi. Bir də ki, Qasımova Rəna Fərzəli qızı. Bu da vəkillik eləyibdi. Bəs bu vəkil deməyibdi ki, bu... Sizin vəkil olub? Mənim vəkilim oldu. Mən tanımıram. Mən buna verməmişəm davənizsiz adı. Heç nə verməmişəm. Mən bunu vabşi özünü görməmişəm. Sən niyə başqasından mənim adıma davənizsiz götürürsən? Bəlkə heç o mənim yoldaşım deyil, bəlkə məni döyüb alıbdı onu. Mən bunu alanda qızımın 2 yaşı var idi. Mən yoldaşıma dedim, yoldaşım telefonda dedi ki, ged, işlə özvü dolandır. Mən də qətnamiyə baxdım, heç nədən də başım çıxmadı ki, mən bunu neynəməliyəm. Qətnamiyə baxdım, fikirləşdim ki, deməli, mən heç neynə bilmərəm. O 2 yaşında körpəni qoydum, getdim fəhləliyə eləməyə. Getdim fəhləliyə elədim, özdə uzun müddətli, səhər çıxırdım, gecə saat 12-də gəlirdim. O uşaq demək olar ki, hələ indi-indi anasını görür. Xatirə xanım qarşı tərəfi məhkəməyə verir. Lakin Xatirə xanım iddia edir ki, həyat yoldaşı məhkəməni pulla satın alıb. Sonra getdim, verdim məhkəməyə. 2015-ci ildə sənədlərimi verdim məhkəməyə, 2014-cü ildə. Məhkəmə, mən getdim, məhkəmə dedi ki, bəs həbsi götürməliyəm. Dedim, niyə, bəs mən bunu necə alacaqam? Axı, bu qərarda da çıxartmısan sən, həbsi qoymusan, niyə götürürsən? Dedi ki, yox, götürməliyəm. Əgər sən bunun pulunu deməli alıbdır ki, həbsi ki, niyə götürürsən həbsi? Sən bu həbsi onda niyə qoymusun?
İndi vermişəm xırdalan məhkəməsinə ki, yaxşı, bu evi orada şahid gətirib, mənim dediyim şahid, mənim gətirdiyim şahidin. İli yazılmayıb orada dediyinin. Onun gətirdiyi şahid tanımadığım adamları şahid gətirib. Məhkəmədə iştirak eləməyən Novruzova Vəsilə orada iştirak eləməyib, amma adı gedir orada. Onları şahid gətirib, onların dediyi yazılıb, mənim şahidlərim ki, yazılmayıbdır. Bəs bunu pul həll eləmirsə, necə olubdur bunlar? Siz deyirsiniz ki, sizin yoldaşınızın pulu var deyə məhkəmədə hər şey mənim əleyhimədir. Bir dənə mənə bölüb verirdi o maşınları, maşınları da geri götürdülər. Mənim 91-ci ildə alıb Naxçıvanda satdığım evin pulu ilə bu evi aldıq. İndi bunu da bölmək istəyir. İndi bunu da bölmək istəyirlər. Yaxşı, bölmürsünüzsə heç birini bölməyərdiniz. Niyə mən yaşadığım bölünür? Mən məhkəməyə vermişəm ki, uşağı saxlaya bilmirəm. Dövlət mənə kömək eləsin. Ki, bunun əlimdən almalıdır. Mənim vaxtımda olan mallar iki yerə bölünməlidir. Ona çatır hamısı, mənə çatır 91-ci ildə alınan evlə, evin pulu bu evdir. O pulundan da alınıb bu ev. O da bölünür. O da bölünür. Mənə gəldi haradasa 20-yə qədər maşın. Bunun 8-i 2008-ə qədər mənim boşandığım aya qədərdir. Düzdür, boşanan müddətlərində də bu maşını alıb, onu salmadılar ki, uca boşanmışsınız orada. Elə 3 günə bu adam pullanmadı ki. Amma qətnamə belə çıxır ki, elə bil 2008-ə qədər bu adam çox kasıb olub. Xalası da gəldi orada iddia elədi, pasportsuz gəlib özü də. Adı familiyası keçmir o məhkəmədə. Gəlib ki, bəs pulumuz yoxdur verməyə bizim. Amma ki, 2008-də elə ki, boşanmışıq, bu uca bir ay müddətində pullanıb. Həm böyük özünə ev eşik tikdirib, həm neçə dənə daf alıb, neçə dənə maşınlar alıb, hamısını birdən-birə bu adam pullanıb. Bir ay müddətində bu adam belə varlanıbdır. Bunların da hamısını eləyən, bu Bakıda yeriyən, bax, bu rüşvətdir. Ki, mən Naxçıvandan gəlmişəm, üç qızına güyə gəldi atamızın yanına Bakıya, ki, atamız Bakıda işləyir, qızlarım uca böyüyübdür, gəldim, burada belə batıb qaldım. Qızlarım da burada böyüdü, burada rayona ərə gediblər deyənə, mən uca yerimə qayda da bilmirəm, uşaqlarım, mən burada hara atım qaydım yerimə. 117 manat aliment, bunu da bir ildə alıram. Ondan qabaq onu da vermirdi. Evə də iddialıdır, maşınları da geri götürtdürdü. Deməli, kimin pulu var, söz onundur. Mən tələbimi belə eləyirəm ki, mənim əgər dövlət varsa, bizim bircə nicahımızda olan malların hamısı bölünsün. Siz də siyahını bilirsiniz, nələr? Siyahını bilirəm. Qətnamədə də var, qətnamədə düzdür. Mənə bölünməyib onlar, amma siyahısı var. 87-ci ildə biz nicaha girdik, bu mənim pasportuma peçatı vurdurdu, o sovet vaxtı peçatıydı da, indi kimin deyildi. Deməli, bu gəlir bura, Bakıya, öz danışdıqları, öz qohum əqrabasının danışdığı. Sonra bu dedi ki, mən Biləsuvarda, mən nə bilim, getdim bir adamın evinə, orada adamın atası gəlib ki, bəs mənim qızım hamilədir, nədə, almasam məhkəməyə verirəm, neynirəm. Nəsə, onda bu da qorxudan onu saldırıb zaksına. Oldu bunu adamın iki zaksı. Naxçıvanda bir zaksı, Bakıda bir zaksı. Üstü Aslanından da sonra gedib ondan da boşanıb, məndən də boşanıb. Ki, birdən mən bunu məhkəməyə verərəm. Mən də onda işləyib eləmirdim. İndi çağlımda olsaydı, elə həmin günü verərdim. Onda işləyib eləmirdim. Çölə də çıxmırdım deyəndə. Avam-avam oturmuşdum evdə. Mən işləyəndən sonra belə aildim ki, ay aman, məhkəməyə vermək lazımdır. Məhkəməyə də verdim, tərsinə oldu. Məhkəmə tərsini işlədi. İndi onunla boşanma vəziyyətidir, yoxsa evlidir? Yox, ondan evlidir. Yəqin ki, evli olur. Yəqin ki. Qarşı tərəflə əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab vermədi. Xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.